Böyük şəxsiyyətlərimizdən, şairlərimizdən Novruz haqqında müxtəlif poemalar, şeirlər qeydə alınmışdır. Buna misal olaraq Nizaminin Siyasətnamə, Ömər Xəyyamın Novruznamə poemasını misal çəkə bilərik. Eyni şəkildə Azərbaycanın dəyərli şairi Ramiz Rövşənin Novruz şeirini, Məhəmməd Hüseyn Şəhriyarın Novruz bayramı şeiri və Heydər Babaya Salam olsun şeirində Novruz adət-ənənələrini qeyd etdiyini göstərə bilərik. Bayram idi, gecə quşu oxurdu, adaxlı qız bəy corabın toxurdu, hər kəs şalın bir bacadan soxurdu, ay nə gözəl qaydadır şal sallamaq, bəy şalına bayramlığın bağlamaq. Şal istədim, mən də evdə ağladım, bir şal alıb tez belimə bağladım. Qulamgilə çatdım, şalı salladım, Fatma xala mənə corab bağladı, xan nənəmi yada salıb ağladı. Bayram olub qızıl palçıq əzərlər, naxış vurub otaqları bəzərlər, taxtalarda büzmələri düzərlər, qız gəlinin fındıqçası, hənası, həvəslənər anası, qaynanası. Bakıçının sözü, sovu, kağızı, inəklərin bulaması, ağızı, çərşənbənin girdəkanı, mövüzü, qızlar deyər, atıl, matıl çərşənbə, aynə təkin, bəxtim açıl çərşənbə. Yumurtanı göyçək güllü boyardıq, çaqqaşdırıb sınanları soyardıq. Oynamaqdan bircə məgər doyardıq, Əli mənə yaşıl aşıq verərdi, Rıza mənə Novruz gülü dərərdi. Məhəmməd Hüseyn Şəhriyar.